Salam. Kimya dim test toplusu 2019. Birinci hissə. Kovalent rabitənin xassələri orbitalların hibridləşməsi mövzusunda. Deməli 70-ci sualdan davam. 70-ci sual daha doğrusu izah eləmişdim. 71-ci sualdan davam eləyəcəyik. Baxaq sualda nə istəyir? Hansı birləşmənin molekulunda 2 ədəd pi və 9 ədəd sigma rabitəsi var. 2 ədəd pi ilə başlayaq birinci. 2 ədəd pi ya 2-2 qat olmalı, ya 1-3 qat olmalı ki, 2 pi olsun. Ona görə A ilə B getdilər, onlarda yoxdur. 2 ədəd pi burada, burada və burada var. 9 ədəd pi sigma isə hidrogenlər hamısı sigmadır. Bir də karbonlar arasında görünən rabitələri tək qatlar sigma, 2 qatdan biri sigma, 3 qatdan biri yenə sigma. 3 O da bir 4 sigma, 5, 6 sigma. Bunu sayaq. Bunu sayaq. Bu daha qısadır. Tez başa gələcək saymayı. Vaxt cəhətdən. 3, 5, 6, 7, 8, 9. Deməli cavab E variantı oldu. 72. 3 metil buten 1 molekulunda neçə sigma rabitə SP3 hibrid orbitalların, S orbitalların örtməsi ilə yaranır? Bu tip suallardan bundan əvvəlki videoda, videolarda daha doğrusu izah eləmişəm. Burada da deyək. Deməli 72-ci sualda 2 metil buten 1 yazaq. But N deyir. Yəni 4 karbon var. N 2 qat rabitədir. 1, yəni 2 qat rabitə 1 ilə 2-ci karbondadır. 3 metil deyirmiş. Metil 3-ə qoyuruq və hidrogenləri tamamlayırıq. Buna bir hidrogen gələcək. Bu da 3 vurat. Dəsi gedib 3. Hidrogenləri tamamladıq. Və bizdən SP3 S sigmaları soruşur. Yəni SP3 karbonlara birləşən S hidrogenləri yəni soruşur. Demişdi ki, 2 qat rabitəli karbonlar SP2 hibrid vəziyyətdədir. Burada hidrogenlər bizə lazım deyil. Bu karbonlara fikir verək. Yalnız tək qat rabitələrdir, SP3-dür. Bu karbon da SP3-dür və bu karbon da SP3-dür, çünki pi rabitəsi yoxdur. SP3 karbonlara birləşən hidrogenlər 1, 2, 3, 4, 5, 6, 7 dənə SP3-S sigma var. 73-də 2 metil buten 1 molekulunda neçə sigma rabitə SP2 hibrid orbitalların S orbitallarla örtülməsi hesabına əmələ gəlir deyir. 73-cü sualda 2 metil buten 2, yəni buten dediyi üçün 4 karbon N 1 deyir, qoydu. Metili burada deyir, 2 metil deyir. Hidrogenlərin tamamlayırıq. Və SP2 S-ləri soruşur. SP2 karbonlara birləşən S, yəni hidrogenləri istəyir. SP2 karbonlar 1 pi saxlayan bu 2 karbondur. Bu da SP2 karbondur. Bu da SP2 karbondur. Bu karbonlar görürsünüz pi rabitələri olmaq üçün SP3, SP3, SP3. Yəni bunlar bizə lazım deyil. SP2 karbonlara birləşən hidrogenləri sayı 1, 2, 3 dənə olacaq. 74-cü sualda artıq 74-ü özünüz yazarsınız, 75-i özünüz yazarsınız. 74-75 üçün formulları bilmirsinizsə əgər 2 metil propen CH2 2 qat C CH3 CH3 74-dəki formul budur. 75-də butan soruşur. CH3 CH2 CH3 butan budur. Butan 75-də yenə butan soruşur. 76-da 2 metil propan soruşur. 76-da 2 metil propan deyirsə əgər. Bu da 2 metil propan. Amma burada 76-nı izah eləyəcəm. SP3 hibrid orbitalların bir-birini örtməsi. SP3, SP3 sigmalarını soruşur. SP3, SP3 sigmaları karbon-karbon sigmalardır. Yəni karbon atomları arasında sigmaları istəyir. Burada bütün karbon atomları SP3 vəziyyətdədir. Çünki burada pi rabitəsi olan karbon yoxdur. SP3, SP3 arasında bir sigma.
SP3, SP3 arasında ikinci sigma, SP3, SP3 arasında üçüncü sigma. Yəni hidrogenlərin SP3, SP3 sigmaya heç bir dəxli qarışacağı yoxdur. Yəni 3 dənə saydıq. 77-ci sual. Bəli, 77-ci sualda siz özünüz izləyirsiniz oradan. Deyir ki, etilen molekulunda karbon atomları arasındaki sigma və pi rabitələr necə yaranır karbon atomları arasında? Etilen alkenlerin ilk nümayəndəsidir. Budur. Etilen molekulunda karbon atomları arasında bir sigma, bir pi rabitə var. Bəs bu hansı orbitalların örtülməsindən yaranır? Karbonun hibrid vəziyyətini tapırıq. Karbon görü bir pisi olduğu için SP2 karbondur. Bu karbon da SP2 karbondur. Ve karbon atomları arasında sigma, o cümleden karbonun istenilen bir atomdan arasındaki sigma hibrid orbitalların örtülmesinden yaranır. Hibrid orbital vasitesinde yaranır. Yani bu karbon, bu karbonla sigma rabita yaradarken bu da hibrid orbitalından, yani SP2 hibrid orbitalından istifadə edir. Bu da SP2 hibrid orbitalından istifadə edilir. Deməli, karbon-karbon arasında sigma SP2 hibrid orbitalların örtülməsindən yaranır. Bəs burada bir pi rabitə var. O, hansı orbitalların örtülməsindən yaranır? Demişdik ki, yüzlü birləşmələrdə karbon pi rabitəni hibridləşmədə iştirak etməyən P orbitallar vasitəsilə yaradır. Əgər bir karbon SP2 vəziyyətdədirsə, yadınıza salın, bu testin izahında, birinci video izahında demişdik ki, karbon eğer SP2 vəziyyətdədirsə, o karbonun hibridləşmədə iştirak etməyən bir P orbitalı qalır. Deməli, bu karbonun bir P orbitalı hibridləşmədə iştirak etməyib və bu karbonun da hibridləşmədə iştirak etməyən bir P orbitalı var. Bu orbitallar bir-birin yanından örtərək bu pi rabitəni yaradır. Deməli, karbonlar arasındakı sigma SP2 hibrid orbitalların bir-birini örtməsi nəticəsində yaranır. Karbon atomları arasında pi rabitə hibridləşmədə iştirak etməyən P orbitalların bir-birini örtməsindən yaranır. Deməli, 77-də cavab nə olacaq? Cavablar biraz uzundur. Y variantına baxın. Sigma rabitə 2 SP2 hibrid elektron buludunun orbital ilə bulud eyni şeydir. Pi rabitə isə 2 P elektron buludunun bir-birini örtməsi ilə yaranır. Yəni 77-də cavab E variantı olacaq. 78-də asetilen deyir. Asetilen budur. Asetilende karbon atomlarının 2 pi'si olduğu için SP vəziyyətdədir. SP vəziyyət götürür. Və buradaki karbon atomları arasında bu sigma rabitə, məsələn buna sigma deyir. Fərqi yoxdur. Buna, buna və buna sigma deyə bilərik. Şərti deyək ki, buna sigma dedik. Bu sigmanı hansı orbitallar yaradacaq? Bu karbonda SP'si, bu karbonda SP hibrid orbitalları. Yani karbonların SP hibrid orbitalları vasitəsilə yaranacaq. Karbonlar arasında olan bu 2 ədəd pi rabitə isə hibridləşmədə iştirak etməyən P orbitallarının bir-birinin örtməsilə yaranacaq. Yani burada da elə cavab E variantı olacaq. 79-cu suala baxaq. Hansı reaksiyalardan alınan birləşmələrdə donor akseptor mexanizmi ilə əmələ gəlmiş kovalent rabitə var? Deməli, bu sualı eləmək üçün bir reaksiyalar tamamlamalıyıq. Donor akseptor yada sala CO, H3O, NH4 və ya transkripsiyalar da var. Burada CO alınır var. Burada NH3 alınır yoxdur. Burada N2 plus H2 alınır yoxdur. Burada NH4 xlor alınır olacaq. 80-də də bax, NH4 OH alınır var, N2 plus H2 alınır yoxdur, CH3 NH3 OH alınır, transkripsiya alınır var. Bu 80-in 3-cü reaksiyasını yazıram. 80-in 3-cü reaksiyası. Burada CH3 NH3 OH alınır, transkripsiya alındığı üçün deyəcək var. 4-cü reaksiyada isə yanma reaksiyasıdır. Karbon qazı, su və azot alınır. Orada da donor akseptor yoxdur. Demək cavab 1 və 3 olacaq. 80.
81-ci reaksiyada hansı reaksiyada karbon atomlarının hibridləşmə vəziyyəti sp3-dən sp2-yə keçir? sp3-dən sp2-yə. Bu etilendir. Etilendeki karbon atomları sp2 vəziyyətdədir. O hidrogenləşəndə etan əmələ gəlir. Etandakı karbon atomları sp3 vəziyyətdədir. Yəni A olmaz. Sonra burada etil xloriddir. Qələvinin suda məhlulu ilə təsir etdikdə, monohalogenli törəmələr qələvinin suda məhlulu ilə təsir etdikdə spirt alınırdı. Karbon atomları ilə sp3-də qalacaq. Burada CH4 metandır. Karbon atomları sp3 vəziyyətdədir. 1500 dərəcədə isə asetilenə keçir C2H2. Asetilendəki karbon atomları sp hibrid vəziyyətdədir. Yəni burada sp3-dən sp2-yə keçid var. D variantında bu asetilendir. Yəni sp hibrid vəziyyətdədir. 2 mol hidrogen birləşdirəndə C2H6 yəni etana keçir. Etan da SP3 hibrid vəziyyətdədir. Bu metandır. Metan 550-600 dərəcə Selsiyədə etilenə çevrilir. Etilen alkendir. Metanda karbon SP3 vəziyyətdədir. Etilendə isə karbon atomları SP2 vəziyyətdədir. Etilenin bayaq da quruluşun üçün yazmışdım. Cavab 81-də E variantı olacaq. 82-də SP3 orbitalların SP-yə çevrilməsi A variantı. Baxın, burada C variantındakı reaksiyanın eynisi A-dadır. Bunu bayaq izah elədim ki, SP3-dən SP-yə keçid var. Yəni, cavab burada A variantı olacaq. Burada, məsələn, B variantında kalsium karbiddir. Kalsium karbiddəki karbon atomları da quruluşunu yazaq, sizə göstərək. Kalsium karbiddə karbon atomları da 3 qat rabitə olduğu için sp hibrid vəziyyətdədir. Və su ilə reaksiya girəndə çevrilir asetilenə. Asetilendəki də karbonlar sp vəziyyətdədir. Yəni orada vəziyyət dəyişmir, hibrid vəziyyəti dəyişmir. O cümlədən C variantında siz oradan görürsünüz C variantında asetilen C2H2 asetilendir. Yəni karbon atomları bax belə sp vəziyyətdədir. Asetilenin su ilə reaksiyası Kutserov reaksiyasıdır. Biz üzvi kimyada keçmişik bunu. Deməli, sirke aldeydi alınırdı. Buradakı karbon sp3, buradakı karbon ise sp2'dir. D variantında etilendir CH2, 2 qat CH2. Hidrogenləşdikdə etana çevrilir CH3, 3 qat CH3. Bu karbonlar sp2, bu karbonlar ise sp3 vəziyyətdədir. E variantında C2H6, CH3, CH3. Bu karbonlar sp3'dür. Alkanların xlorla reaksiyası əvəz etmə reaksiyasıdır. CH3, CH2, xlor məsələn alınır. H xlor. Buradakı karbonlar pi rabitə yaranmadığı üçün karbon atomların hibrid vəziyyəti ilə sp3 vəziyyətdə qalacaq. Yəni dediyimiz kimi cavab A variantı olacaq. 83-də hansı reaksiyada sp hibrid orbitalları sp3 hibrid orbitalları keçir soruşur. Deməli 83-də A variantındakı maddə gördüyünüz kimi asetilendir. Asetilenə 2 mol hidrogen birləşəndə asetilendəki karbonlar sp vəziyyətdədir. Çünki 2 pi var. Hidrogenlər bura birləşəndə pi rabitələr ikisi də qırılır. 4 dənə hidrogenlən, yəni 2 mol hidrogenlən, 1 molu bu karbona, 1 molu bu karbona birləşir. CH3, etana çevrilir. Etandakı karbonlar sp3 hibrid vəziyyətdədir. Yəni cavab A variantıdır. Məsələn, B, C, D, Y-yə də baxaq. B variantında C4H10. İndi bu fərz eləyə krekingdir və ya dehidrogenləşmədir. Dəxli yoxdur. Bu butandır, alkandır. Butan, istənilən alkanda, o butan olsun, pentan olsun, metan olsun, bütün karbon atomları sp3'dür. Məsələn, bu parça alına bilər, cracking kimi. Yenə bir alkan alına bilər, oradakı karbonlar sp3 və alken alına bilər, etilen, oradakı karbonlar sp2 olar. Etilen C2H4, baxın, bu yuxarıda yazdığımız bu maddədir. Etan isə, baxın, bu maddədir. Yəni, bu, budur, bu, budur. C variantında. CH2, 2 qat CH2 plus H2.
Bir dənə də CH3 varmış burada. Onu görmədim. Belə yazıram. Yəni bu burdakı karbonlar SP2-dir. Bu karbon SP3-dür. Hidrogen bura birləşəndə piroksid qırılır. Hidrogenlər bu karbonlara birləşir. Bütün karbonlar SP3 hibrid vəziyyətinə gəlir. Yəni bütün karbonlar SP3 hibrid vəziyyətə keçəcək. Yəni burada SP2-dən SP3-ə çevriliş var, amma SP-dən SP3-ə yoxdur. D variantındakı o maddədə, mən reaksiyanın birinci tərəfini yazmıram, zaten sizdə var. D variantındakı o maddə butandı, alüminium klorid katalizator iştirakından keçdikdə izobutana, izomerləşmə baş verir. Yəni başqa bir alkan alınır. Yəni yenə də karbon atomlar hamısı SP3 vəziyyətdə qalır da hamısı üçün. Hibrid vəziyyət dəyişmir. E variantındakı reaksiyada 2 mol asetlenindən temperatur katalizator vinil asetlenə çevrilir. Vinil asetlen indi yazdığım, gördüyünüz bu maddədir. Buradakı karbonlar bəli SP-dir. Amma buradakı karbon 2 qat rabitəli karbonlar SP2, ikisi də 3 qat rabitəli karbonlar SP-dir. Yəni cavab dediyimiz kimi A variantı olacaq. 84-cü sualda, 84-cü sualda 2 metil propen molekulunda neçə sigma rabitə SP2 və SP3 hibrid orbitalların bir-birinin örtməsi ilə yaranır deyir. 2 metil propan molekulun propen molekulunu mən sizin üçün yazıram. Deməli propen dediyi üçün bir dənə 2 qat, 2 metil dediyi üçün bir dənə metil CH3 yanı. SP2 soruşur. Yəni SP2 karbonla SP3 karbon arasında neçə rabitə var? Bu karbonlar SP2-dir, çünki pi rabitələri var bir dənə. Bu karbonlar SP3-dür, çünki pi rabitələri yox. İndi SP2-SP3 bir dənə burada var. SP2 karbonla SP3 karbon arasında. Bir də burada var SP2 karbonla SP3 arasında. Yəni 2 ədəd olacaq. 85-ci suala baxaq. Bu keçən dəfə yazdığımızın ardıdır. 85-ci sual. Akril turşusu molekulunda neçə sigma və pi rabitə var? Bunu mən eləməyəcəm, amma formulu siz üçün yazıram. 85-də akril turşusu 2 deyir. CH2 2 qat CH COH. Bu akril turşusudur. 86-da metakril turşusu deyir. CH2 2 qat C CH3 C 2 qat oksigen OH. Bu da metakril turşusudur. Yəni özü sayarsınız buradakı neçə sigma, neçə pi rabitə var. 87. Soruşur divinil molekulunda rabitələrin əmələ gəlməsində neçə hibridləşməmiş orbital iştirak edir? Divinil budur. Burada neçə hibridləşməmiş, yəni qeyri-hibrid orbital var? Bunu iki cür hesablaya bilərik. İki cür necə? Birinci yol düsturla. Karbohidrogenlərdə, yəni formul yalnız karbondan və hidrogendən ibarətdirsə, qeyri-hibrid, yəni hibridləşməmiş orbital sayı H+2·π düsturu ilə hesablanır. Yəni H buradakı hidrogenləri bildirir. 6 dənə hidrogen var, plus 2 vur olsun. Pi burada pi rabitələri bildirir. 2 qat rabitə burada 1 pi-dir. 2 qat rabitə burada pi-dir. 2 dənə pi var. 4 dənə 10 dənə. Və yaxud necə hesablaya bilərik? İkinci yol nədir? Hidrogen atomları sözsüz qeyri-hibriddir. Bir də necə fikirləşirsiniz? Bu karbonların hibrid vəziyyətini tapırsınız. SP2-dir və bu da SP2-dir. Və qaydanı yada salırsınız. Hər SP2 karbonda bir ədəd hibridləşməmiş, yəni hibridləşmədə iştirak etməyən p orbital olurdu. Bu SP2 karbon isə hibridləşməmiş bir orbitalı, bu SP2 karbon 1, bunda da 1, bunda da 1. Elə baxın, burada pi rabitə var. Bu pi rabitəni bu və bu hibridləşməmiş orbital, bu pi rabitəni bu və bu hibridləşməmiş orbital yaradırdı. Elə o məntiq oradan gəlir. 4 dənə karbonun hibridləşməmiş orbitalı var. 6 dənə də hidrogenin, yenə 4+6, 10 cavabını alırıq. 88-ci sualda pentem 1 molekulunda soruşur. Pentem 1-i mən sizin üçün yazıram. Özünüz bu 87-ci sualda nümunə alıb, nümunə götürüb, özünüz həll eləyərsiniz bu cavabı. 89-cu sualda
Artıq bu formulları mən yazmışam 89'da olan köhnə deyəndə bundan əvvəlki videolarda və bu videoda artıq bu formulların açıq quruluşlarını dəfələrlə yazmışam. Özünüz baxın, onu yazın. Və 90-cı suala baxıraq. Deyir, en sayda karbon atomu olan alkin molekulunda rabitələrin əmələ gəlməsində cəmi neçə orbital iştirak edir? Alkinlə en sayda karbon atomu olan alkin CnH2-2'dir. Bunu da bir neçə üsulla hesablaya bilərik, yaza bilərik. Yəni, düsturumuz var, konkret düsturumuz var ki, karbohidrogenlərdə ümumi orbital sayı, yəni rabitələrin əmələ gəlməsində iştirak edən ümumi orbital sayı ya, ümumi orbital, da uzun söz olduğu üçün onu yazmıram. Rabitələrin əmələ gəlməsində iştirak edən ümumi orbital sayı 4'in plus H hidrogen sayı. Yəni 4'in bu karbonu təmsil edir. Bu da hidrogen sayını təmsil edir. Yəni 4'in plus hidrogen sayı burada nə qədər? 2N-2. Bu da eləyəcək 6N-2. Və yaxud bu hardan gəlir onu deyək sizə. Ümumi orbital sayı deyəndə atomun rabitə əmələ gətirən orbital sayı nəzərdə tutur. Karbon, hər bir karbon istər hibrid vəziyyətdə olsun, yəni istər sp3 hibrid vəziyyətdə, istər sp2, istər sp hibrid vəziyyətdə olsun, fərqi yoxdur. Karbon üzvü birləşmələrdə rabitə yaradarkən həmişə 4 orbitalından istifadə edir. Yəni yenə deyirəm, hibrid vəziyyətinin fərqi yoxdur. Ona görə 4'ü, bir karbon 4 orbitalını istifadə edirsə, en sayda karbon 4'ün orbitalını istifadə edəcək plus. Hər hidrogen də bir orbitalını istifadə edir. Hidrogen zaten onsuz da bir orbital var. Da başqa orbital yoxdur ki. 1s1, s-dən bir dənə s orbital. Hər hidrogen bir orbitalını istifadə edirsə, 2n-2 sayda hidrogen də elə 2n-2 orbitalını istifadə edir. Bu da eləyəcək 6n-2. Buradan tapacaq. 92-ci sual, 90-cı sual idi. Bu 91-ci sualda isə alken deyir. Bax, 91-də alken deyir. Alkenlərin ümumi formulu CnH2-dir. 92-də alkan deyir. Alkanların ümumi formulu CnH2+2-dir. Bu formulları yazdığım, bu bilgilərdən istifadə edin. Bu iki sualı siz cavablayın. 93-cü suala baxaq. Qaraq artıq yazıldı. 93-cü sualda deməli bizə tisklu alkan verir. 93-cü sual. Tisklu alkanda deyir molekulunda sp3 s sigma rabitələrinin sayı sp3 s sigma rabitələrinin sayı 12-dir. sp3 sp3 sigma rabitələrinin sayı nədir? X qoyub dayan. Tisklu alkan daxil, alkanlarda da, tisklu alkanlarda da ümumiyyətlə alkenlər, tisklu alkanlar, arenlər, yəni karbohidrogenlərdə hibrid S rabitələrin sayı bizə hidrogen sayını verir. Hibrid S sayı bizə hidrogen sayını verəcək. İndi bu hibrid vəziyyət dəxli yoxdur. İstər sp2 olsun, istər sp3 olsun, dəxli yoxdur. İndi SP3S 12 dənəsə, deməli bu tisklu alkanın 12 hidrogeni var. 12 hidrogen var. Onda bunun neçə karbonu var? Tisklu alkanlar CnH2-n idi. 2N bərabərdir 12 yazsoy, N bərabərdir 6 alar. Deməli tisklu alkanımızda 6 karbon olub. C6H12 imiş. Sigma SP3S3 karbon-karbon sigmasıdır. Karbon-karbon sigması da qapalı zəncirli karbohidrogenlərdə, yəni tisklu alkanlarda, benzol homologlarında elə karbon sayına bərabərdir. Amma açıq zəncirli karbohidrogenlərdə, yəni məsələn alkanlarda, alkenlərdə, alkinlərdə, alkadiyenlərdə isə karbon sayından bir vaid azdır. Bizdən tisklu alkan istədiyi üçün SP3, SP3, yəni karbon-karbon sigmasını istədiyi üçün karbon sayını götürür. Yəni cavab 6 olacaq. 94 o sualın əksidir. 95-ci suala baxaq. 95-ci sual.
Deyir, divinil molekulunda kimyəvi rabitələrin yaranmasında cəmi neçə orbital iştirak edir? Divinil, CH2, 2-qat CH, 3-qat CH, 2-qat CH. Bunu düsturla da eləyə bilərik. Özümüz də bir-bir tapa bilərik. Yəni, düsturla nə idi? Karbohidrogenlərdə ümumi orbital sayı 4N plus H idi. N burada karbon sayını bildirir. Yəni, bizim neçə karbonumuz var? 1, 2, 3, 4 dənə. 4 vur 4 plus H da hidrogen 6 dənə. 22 eləyəcək gərək ki. İkinci yol nədir? İkinci yol, yəni, ikinci yol deyəndə bu, əslində, bu düsturun açılışıdır. Niyə 4N yazılır mənasıdır? Çünki hər karbon dediyimiz kimi orbital olaraq 4 orbitalından istifadə edir rabitə əmələ gəlmədə. Ona görə elə karbon 4 variantlıdır. 4 orbital bu karbonu istifadə edir. 4 orbital bu, bu və bu. Hibrid vəziyyətinə asılı olmayaraq ümumi orbital deyirsə, hər karbon 4 orbitalını istifadə edir biləcəyik. İndi məsələn hibridləşibsə, neçəsi hibrid, neçəsi qeyri-hibrid belə olur. Amma ümumi 4. Hər hidrogendə bir orbital olduğu üçün 2 dənə hidrogenin burada orbitalı var. 1 dənə burada, 1 dənə burada və 2 dənə burada. Bütün bunları toplayanda tapırıq ki, cəmi neçə orbital burada rabitələrin yaranmasında iştirak edir. Bu bir yol. Başqa bir yolda bir rabitəni 2 orbital əmələ gətirir prinsipi ilə tapa bilərsiniz. Burada rabitələri sayıb 2-yə vurub ümumi orbitalların sayını tapa bilərsiniz. Rabitələri sayıb deyəndə necə saya bilərik? Hidrogenlər hərəsi bir rabitədir. 6 hidrogen var. Plus bu görünən rabitələri sayırsınız 7 8 9 10 11 dənə. Cəmi 11 rabitə oldu. 11 rabitə də 11 vur 2 22 orbital deməkdir. Mən 3 dənə yolla izah elədim. Burada və burada. Hansı sizə daha rahat gəlirsə, o yolla da hesablamaları apara bilərsiniz. Əgər formul, belə deyək də, bilinən bir formuldursa, bayaq yazdığımız kimi ümumi formul deyirsə, yəni məhsulu yoxdursa, daha yaxşı olar ki, yəni bu bilgili yoldan istifadə eləyəsiniz. Çünki düstur bir deyirsən, adamın yadına gəlmir. 96-da. İzopren soruşur. İzopreni mən yazıram bura. CH2-dir bax. 2 qat C, CH-ü. CH, 2 qat CH. Bunu artıq özünüz yazacaqsınız. Strol molekulunda, rabitənin kimyəvi rabitənin yaranmasında cəmi neçə ədəd hibridləşməmiş orbital iştirak edir? Bu strolu gələ biraz diqqətli olaq. Strol qapalı zəncirli karbohidrogenli və aromatikdir. Strolun digər formulu C8H8-dir. Buradakı karbon atomlarının hamısı, sp2 hibrid vəziyyətindədir. Karbonun hamısı sp2 hibrid vəziyyətindədir. Yəni hər karbonun hibridləşmədə iştirak etməyən bir ədəd p orbitalı var. 8 karbondan 8 p orbital gələcək plus hər hidrogenin də hibridləşməmiş bir s orbitalı var. 8 hidrogendən 8-dən s gələcək. Bunlar hibridləşməmiş orbitallardır. 16 qeyri-hibrid orbital tapırıq. Ə 98-ci sualda benzol homologu deyir. 98 benzol molekulunda. Baxın, benzol və homologlarında yəni bura nə aiddir? Burada yazım. Tolol desə, ondan sonra ksilollar desə, silol desə, etil benzol, propil benzol, izopropil benzol və ya kumol desə, burada hibrid orbital sayı üçün 4N çıx 6, qeyri hibrid orbital sayı üçün isə H plus 6 düsturundan istifadə edə bilərsiniz. İndi benzol C6H6-dır. Benzol molekulunda qeyri hibrid orbitalların, yəni hibridləşməmiş orbitalları istəyir. H, yəni 6 plus 6, bu da eləyəcək 12. Niyə bu 6 deyirik? Çünki, baxın, benzol molekulunda
Bu karbonlar ki var, hamısı sp2 hibrid vəziyyətindədir. Sp2 hibrid vəziyyətində və sp2 hibrid vəziyyətində olan karbonun da hibridləşmədə iştirak etməyən bir p orbitalı olurdu. Bu karbonların tamamında 6 dənə p orbital gələcək karbonların tamamından. Və bu karbonların hərəsində də bir hidrogen var. Hidrogenlər də bilirik ki, heç vaxt hibridləşmir, hibridləşməmiş götürürük. 6 dənə hidrogenlərin hərəsindən bir-bir olmaqla 6 dənə s orbital, hibridləşməmiş orbital əmələ gəlir. Və burada 12 hibrid orbital, 12 qeyri-hibrid orbital, yəni hibridləşməmiş orbital tapırıq. Burada da tapdıq. Və burada da o cümlədən 6 dənə p orbital ki var karbonların hibridləşmədə iştirak etməyən p orbitallar. Bir-biri ilə örtülərək 6 elektronu və belə bir pi sistem əmələ gətirirlər. Bax, bu pi sistem 6 dənə hibridləşməmiş p orbitalın örtülməsindən yaranır. Karbonun hibridləşməmiş p orbitalının örtülməsindən yaranır. Ha. 99-cu suala baxaq. Deyir, hansı sırada verilmiş molekullarda soldan sağa valent bucağı artır? SP3 hibridləşmə dərsini yada salın. SP3 hibridləşmə dərsində biz demişdik ki, metan, amonyak və su, yəni CH4, NH3 və H2O-da metanda karbon, NH3-də azot, suda isə oksigen SP3 vəziyyətdədir. Amma metanla, daha doğrusu amonyakla suda valent bucağında kənara çıxma var. Normalda 109 dərəcə olmalıdı, amma amonyakda 107 dərəcə idi NH3-də. Amma oksigendə 104 dərəcə idi. Ona görə burada valent soldan sağa bu valent bucağı artır deyirsə, su, amonyak və CH4-ü götürəcəyik. Amma hansı sırada verilmiş molekullarda soldan sağa valent bucağı artır deyəndə keçən videolarda bunu izah eləmişdim. Dedi ki, karbohidrogendirsə, eyni sayda karbonu varsa, hidrogen sayı azaldıqca valent bucağı artır götürəcəyik. Hidrogen sayı azaldıqca valent bucağı artır, deməli C variantı olacaq. Bu niyəsinə gəlincə isə, niyəsinə gəlincə baxın. 100-cü sualı izah edirəm. C2H6 etandır, CH3, CH3. C2H4 etilendir, CH2, 2 qat CH2. C2H2 asetilendir, CH3 qat CH. Burada karbonlar sp3 hibrid vəziyyətindədir hər ikisi. Burada karbonlar sp2 hibrid vəziyyətidir, burada isə sp vəziyyətdir. sp3-dəki karbonun valent bucağı 109 dərəcə 28 dəqiqədə, dəqiqəni yazmıram. sp2-də 120 dərəcə, sp3-də isə 180 dərəcə və gördüyümüz kimi valent bucağı artır.